Bak iki yıl oldu, görmeyirəm səni. Bilirəm sən çoxdan unutmuşsan məni. Bəlkə də sevirsən sən indi özgəni. Tutursan mənim yol özgənin əllərini. Sığal çəkir o indi saçının tellərinə. Mən isə möhtac qalmışam sənin şəkillərinə. Yalnız şəkillərindir məni yaşadan. Onlar olmasa ölərəm mən. Bir də yuxular gəlirsən hərdən. Görürəm səni, tuturam əllərini. Yox olursan açanda gözlərimi. Oturub ağlayıram mən. Məni attın niyə görən? Hər gün yalnız bunu düşünürəm. Düşünsən də səbəbini tapa bilməyirəm. Məni sevirdi, bəs onda niyə getdi? Məni sevirdi, bəs onda niyə getdi? Məni doğrudan sevirdisə, bəs onda niyə getdi? Mənə dəyər verirdisə, indi o dəyəri özgəyə verdi. İndi o dəyəri özgəyə verdi. Ey Emin, özün özünü aldatma. O gələn deyil, o dönən deyil. O sevir indi özgəni. Bəlkə də unudub çoxdan səni. Axı getdi, axı bitdi. Aradan düz iki il keçdi. Sən onu sevməyi, o isə getməyi seçdi. Unut onu, unut ürəyi. Nə olar, nə olar bəsdir.